Ulduzlar bəzilərinə romantiklik, digərlərinə isə liderlik bəxş edir. Amma elə böçlar da var ki, onları biraz da ehtiyatla tanımaq lazımdır. Bu insanlar bəzən istəmədən də olsa negativ enerjiləri ilə ətrafdakılara təsir edə bilirlər. Qısa xəbər. Az xəbər verir ki, onlarla ünsiyyətdə olmaq yorucu, hətta gərgin ola bilər. Astroloqlar bu burcların daxili dünyasındakı fırtınaların tez-tez çölə daşdığını deyirlər. Əqrəblər dərin düşüncəli və intuisiya ilə hərəkət edən insanlardır. Lakin bu dərinlik onlarda tez-tez şübhə və narahatlıq hissi yaradır. Əgər kimisə qarşı inamlarını itirirlərsə, bu onların davranışlarında soyuqluq, hətta intiqamçılıq kimi özünü göstərə bilər. Əqrəblə ünsiyyət zamanı hər zaman biraz ehtiyatlı olmaq lazımdır. Hissiyatlı və həssas olan xərçənglər tez inciyirlər. Onların emosional dəyişkənliyi bəzən yaxın ətrafını da təsir altına alır. Əgər özlərini dəyərsiz hiss etsələr, bu hissi ətrafdakı insanlara da hiss etdirə bilirlər. Duyğularını gizlətməkdə çətinlik çəkdikləri üçün negativ ruh halları tez üzə çıxır. Oğlaqlar qaydalara və intizama üstünlük verirlər. Həyatda ciddi və məsuliyyətli olmaları ilə seçilirlər, lakin bu ciddiyyət bəzən sərt və duyğusuz görünmələrinə səbəb olur. Ətrafındakı insanları da öz standartlarına uyğunlaşdırmağa çalışırlar. Bu isə münasibətlərdə gərginlik yarada bilər. Analitik və diqqətçi qızbürcü insanları çox vaxt hər şeyin mükəmməl olmasını istəyirlər. Kiçik qüsurlar belə onları narahat edə bilər. Ətrafdakı insanlara da daim irad tutmaq, tənqid etmək ehtiyacında olurlar.